Texnodat nəticə salamlar dostlar, xoş gəldik hamınıza. Bugün sizlərə Android cihazınız üçün çox maraqlı bir proqram göstərəcəm. Proqramın adı Mindroid adlanır və proqramın əsas fəaliyyəti ondan ibarətdir ki, sizin beyninizə müxtəlif siqnalları ötürərək beyninizin rahatlamasına, yuxuya getməsinə və diqqət pozğunluğunun aradan qaldırılmasına kömək edən bir proqramdır. Və burada proqramın necə işlədiyinə də baxa bilərsiniz, yəni tanış ola bilərsiniz istəsəniz əgər. Və bu proqramın pro versiyasını əldə etmək üçün videonun açıqlama bölməsində 3 ədəd link yerləşdirmişəm. Hər 3 linkə daxil olmağınız vacibdir dostlar. Deməli belə burada proqramın müxtəlif belə deyək, dərəcələri var, belə deyim. Yəni istədiyinizi seçə bilərsiniz. Gördüyünüz kimi yaradıcılıq, rahatlama, meditasiya, yuxu, öyrənmə kimi və s. Belə deyək, növləri var, ona uyğun seçirsiniz və burada səsi ayarlaya bilərsiniz. Yəni bu səsə çox da artırmağınız məsləhət deyil. Çox qəribə bir səs gəlir içərdən. Daha doğrusu, yəni naushniklə, qulaqlıqla qulaq astığınız vaxt, bir də ki, bu proqramda qulaqlıqdan istifadə eləmək vacib şərtlərdən biridir. Və burada da ətraf mühit səsini seçə bilərsiniz. Dostlar, gördüyünüz kimi, yəni istədiyiniz sizə hansı xoşdursa onu seçib, o səs altında meditasiyanızı davam etdirə bilərsiniz və buradan da vaxtını seçə bilərsiniz. İlk başlanğıc üçün istəsəniz 5 dəqiqə, 15 dəqiqə, hansı sizə xoşdursa onu da yerləşdirə bilərsiniz və burada da eyni anda səs və görüntü və ya təkcə görüntü və ya təkcə səs olaraq da seçə bilərsiniz və burada da bəyəndiyiniz rəngi seçib o rənglə meditasiyaya başlaya bilərsiniz. Çünki hansı rəngi seçsəniz o rəngin belə deyək, tezliklə dəyişməsi vasitəsilə yəni sizin beyninizə siqnallar ötürüləcək dostlar. Və burada da modlardır, yəni rejimdir. Yəni bu rejimin açığı o qədər də elə bir fərqliliyinə belə deyim, yəni diqqət yetirməmişəm və bu hissədəkilərə də ki, dəyməsəniz daha yaxşıdır. Onsuz da yəni bu hissə artıq sizə lazım deyil və kimin Google kartboardu varsa onun köməkliyi ilə də istifadə edə bilər. O da daha rahat olar. Və bir də bu proqramın istifadə qaydasını sizə başlayalım dostlar. Deməli belə meditasiyaya başladıqdan sonra burada qırağda bu sarı play düyməsinə toxunduqdan sonra meditasiyamız başlayır gördüyünüz kimi və bunu da gözlərinizə uyğun olaraq ayarlaya bilərsiniz. Deməli belə bu da səsdir. İstəsəniz bunu da ayarlaya bilərsiniz və bu hissədən bütün ekran edirik və daha sonra hər hansı bir düz yerə uzanırıq, gözlərimizi bağlayırıq və telefonu gözlərimizin üzərinə dayana biləcək şəkildə və ya istəsəniz əlimizlə də tuta bilərik, amma dayana biləcək şəkildə yerləşdirə bilərsiniz. Məsələ telefon dayanacaq və beləliklə də artıq meditasiyaya başlamış olursunuz dostlar və vaxt getdikcə də belə deyək də ekranda gördüyünüz yəni rənglərin yanıb sönməsi təbii ki bu tezliklər dəyişəcək və insanın beyninə müxtəlif siqnallar ötürür və sizə hansı lazımdırsa, məsələn yuxudur və ya rahatlamadır, o siqnallara belə deyək kömək etmiş olur dostlar proqram. Və proqramın işləmə qaydası gördüyünüz kimi çox rahatdır, çox sadədir. Ümid edirəm ki, proqram bir çoxlarınızın işinə yarayacaq. Mən də bir müddət proqramdan istifadə elədim. Düzdür, yəni çox da istifadə eləməmişəm, amma belə maraqlı bir proqrama oxşuyur. Yəni, həqiqətən çox maraqlıdır. Yəni, işimizə yarayacaq proqramlardan biridir dostlar. Dediyim kimi, yükləmə linkləri videonun açıqlama bölməsində var. Yəni, o 3 linkdən yükləməyiniz vacibdir yerləşdirdiyim belə deyək, proqramları və beləliklə də proqramdan rahat bir şəkildə istifadə edə bilərsiniz dostlar. Göstərmək istədiklərim bunlardan ibarət idi. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın. Kanalımıza abunə olun və biz səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.